Kəstirmək üçün heyvan gətirən kim, hazır kəsilmiş heyvan axtaran kim. Səhər saatlarından hər kəs üz tutmuşdu heyvan kəsimi məntəqələrinə. Naxçıvan Muxtar Respublikası da daxil olmaqla ölkə üzrə 135 ünvanda qurbanlıq heyvanların satışı və kəsimi xidmətləri təşkil edilib. Onlardan 77-sində qurbanlıq heyvanların kəsimi və satışı, 30-unda yalnız satışı, 28-ində isə yalnız kəsimi təklif olunub. Satıcılar bildirirlər ki, ötən illərə nisbətən bu il qurbanlıq alanların sayında artım var. Füzulinin o işğaldan azad olmuş yerə heyvan vurmuşdum Qurban bayramı üçün. İndi gətirib İcra Hakimiyyəti tərəfindən, bir də Qida Agentliyi tərəfindən portalla müraciət eləmişəm, yarmarka təşkil edir. O yarmarkada gətirmişəm qoyun satmağa. Bir 350 dənəsini vurmuşdum. İndi bir hardasa bir gözə gəlməm. Bir 120 dənə də dababqa gətirmişəm, azaltmışam. Əvvəlki illərə baxanda, yəni göz qabağında da alıcı qabiliyyəti çox güclüdür. Məntəqələrdə həm yerli, həm də xaricdən gətirilmiş heyvanlar alıcılara təqdim edilirdi. Diri olanlar xarici heyvanlar var, bir də yerli heyvanlar var. Yerli heyvanlarda məsəl üçün faiz nisbəti biraz zəif olduğuna görə 20 manatdan, yəni ətin kilosu hesablananda 50% hesabında 10 manatdan satılır. Yerli heyvanda elə hesablanır, ancaq nisbətən ola bilər, bir 50 qəpik fərq edə bilər. Yəni yüksəliş şey. Xaric bir 50 qəpik baha olur. Amma fakt 20 manatdan satılır, diri çəkdə 10 manatdandır. Qurbanlıq heyvanların satışı və kəsimi sanitar gigiyenik qaydalara uyğun şəkildə peşəkar baytar nəzarəti altında həyata keçirilib. Kəsim və satış prosesi işğaldan azad edilmiş ərazilərdə də baş tutub. Zəngilanın Ağalı və Ağdərənin Talış kəndində, həmçinin Ağdam, Şuşa, Füzuli və Cəbrayıl rayonlarında da heyvan kəsimi üçün çadırlar qurulub. Əvvəlki illərdə olduğu kimi bu ildə Qida Təhlükəsizliyi Agentliyi ilə razılaşdırmaqla müxtəlif regionlarda müvəqqəti kəsim çadırları fəaliyyət göstərir ki, həmin kəsim çadırlarına da Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyaları təhkim olunub. Baytar müfəttiş tərəfindən həmin heyvanlara ilkin baxış keçirilir, daha sonra kəsimə yönləndirilir. Kəsim zamanı heyvanın sağlamlığı ilə bağlı hər hansısa bir şübhə yaranarsa, onun daxili orqanlarından nümunələr götürülərək Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyasına təqdim olunur. Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyaları da həm qida təhlükəsizliyi, eləcə də heyvan sağlamlığı və biotəhlükəsizliyin təmin olunması ilə bağlı bütün növ təchizatla təmin olunub. Onu da qeyd etmək yerinə düşər ki, bu il ilk dəfə olaraq Cəbrayılda bu tip kəsim çadırları quraşdırılıb və Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyaları həmin ünvana təhkim olunub. Bayram günlərində heyvan kəsimi və satışı fəaliyyətləri ilə bağlı xoşagəlməz hallar rastlaşanlar Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağrı mərkəzinə məlumat verə bilərlər. Fidan Əsədli, Kamran Mirzəyev, Kəmalə Əlimuradova, Xəzər xəbər.